Gəlin görün bura, mənim dəyərli varlıqlarım, dəyərli quzularım. Düzdür, bu yaşa gəlib çıxmağınız çox əziyyətlə gəlib çıxıb. Analarınızın biraz yem problemi olduğuna görə biraz zəifsiniz. Çox şükür Allah'ın böyücündən yağışlar yağır. İnşallah hər şey qaydasında olacaq. Düzdür, ot yemədiniz, arpa yemədiniz. Ancaq ana südü ilə yekəlmişsiniz. Ama onu deyim ki, analarımız çox zulüm çəkdi keçən il. Quraqlıq oldu. Kışı da sərt keçdi, soyuq keçdi. Yenə də analarımız sizi mənə sağlam bir bala verdi. Mən də sizə söz verirəm ki, sizi gələcəkdə yaşadacağım. Siz çətinliklər görməyəsiniz bundan sonra. Yağışlar yağır, yaşıllıq, hər yer yaşıl olacaq, ürəyi sıxma. Sizin problemlərinizi həll eləyəcəyəm. Müvəqqəti çətinliklərdir. Darıxmayın ki, hər bir ildə çətinliklər olur. Yaxşı günlərimiz də olur. Dözmək lazımdır. Mən nətər dözürəm. Mən də sizinlə bərabər çöldə əziyyət çəkirəm. Görsən yağışda da sizinlə bərabər çöldə oluram. İstidə də. Siz ac qalanda mən də ac qalıram. Narahat olmayın. Hər şey qaydasında olacaq.